Cəbhədə gərgin döyüşlər gedir. Ordumuz hər keçən saat irəliləyir. Ali Başkomandan İlham Əliyevin əmri ilə düşmən məhv edilir. Növbəti şad xəbər, daha doğrusu möhtəşəm bir görüntünü sizlərə təqdim edirik. Ordumuz bir topa düşmən hərbiçisini əsir götürüb. Baxın, bax bunlara, üzlərinə baxın, bunların geyimlərinə baxın. Bugün onlar ordumuzun qarşısında bax belə acizdirlər. Dizləri əsir. Və onlara bir-bir Qarabağ Azərbaycandır dedizdir. Yaşasın Azərbaycan ordusu. Qarabağ Azərbaycandır. Ən son videoları izləmək üçün kanala abunə olun. Kazdan başladın. Повторяем по очереди. Все громче. Qarabağ Azərbaycan. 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 Tamam. Sən də Azərbaycan dilini qəşəng bilirsən. Bilirsən Azərbaycan dilini. Что? Azərbaycan dilini bilirsən. Bilir. Söndür onu.